Son zamanlar bizim gənclərimiz müxtəlif fərdi layihələri ilə seçilirlər. Onlar kreativ, özünə məxsus yaradıcı yanaşması ilə seçilirlər. Fərdi layihələr arasında hansı seçilən layihələr var? Və bugün biz bu haqda danışacağıq studiyamızın qonağı ilə birlikdə. Qonağımız isə Gənclər Fondunun şöbə müdiri Orxan Ərəbovda. Sabahınız xeyir olsun Orxan bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz Orxan bəy. Siz belə müsabiqələr edirsiniz və mən xatırlayıram ki, siz bizim qonağımız olarkən vurğuluyursunuz ki, həmişə ön planda vətənpərvərlik mövzusunda olan layihələrdir. Bu dəfə də istisna olub, yoxsa elə bu ön planda? Daha çox hansı sahələrə maraq göstərir? Çox sağ olun, bildiniz ki, Gənclər Fondu 13-cü qan müsabiqəsinin yanında 2011-ci cənab prezidentimiz Vahid Karmanlı yazılmış və o vaxtdan vaxta qədər Milli Donor İnstitutu olmaq olan şöhrət təyinindən publik hüquq şəxsi hüquq təşkilat forması dəyişmiş və publik hüquq şəxsi statusu əldə etmişik. Eyni zamanda nizamnamədə müəyyən dəyişikliklər olmuşdur ki, bunun nəticəsində də əlavə vəzifələr qoyulmuşdur fondun qarşısına. Amma əsas o ənənəvi olaraq bizim Milli Donor İnstitutu kimi özümüzü təqdim etməyimiz yenə qüvvədə qalmaq şərtilə təbii ki və gənclərin də bilirik ki, qrant müsabiqələrinin xüsusi gözləntiləri var. Gözləyirlər səbirsizliklə illərində elan olmasını ki, öz layihələrini təqdim etsinlər. Bu dəfə elan olunmuş, yay aylarında elan olunmuş müsabiqənin şərtləri sırasında fondun mücadiləsi tərəfindən bəzi dəyişikliklər edilmişdir ki, bunlar əsasən gənclərə öz layihələrini təqdim edərkən ənənəvi formatda, yəni təbii ki, bu yazılı formada onlayn qayda olmaq şərti ilə təqdim etməklə yanaşı, eyni zamanda onların daha da ideyalarını açıqlaya bilmələri üçün, ümumiyyətlə öz motivasiyalarını ifadə edə bilmələri üçün video izahlı formada məzmunu da yükləmə imkanı tanınmışdır. Eyni zamanda PowerPoint təqdimat yükləmə imkanı da tanınmışdır ki, nəqli yazılı formadan fərqli olaraq özünün layihəsini yükləməsi, təbii ki, nə qədər motivasiyası olmağa, video kontentdə də hiss olunmaqda və bunun nəticəsində də 160 deyil layihə qalib olmuşdur ümumiyyətlə müraciətçilər siyasından və bir məsələn qeyd edim ki, ölkənin bütün inzibati ərazi vahidləri əhatə olunmaqla burada layihələr keçirməsi və yaxud da ki, həmin inzibati ərazi vahidindən gənclərin iştirakı ilə layihələrimiz keçiriləcəkdir. Naxçıvandan hətta belə gənclərimiz müraciət etmiş və oradan da qaliblərimiz vardır. Hesab edirik ki, təbii ki, qeyd etdiyiniz o vətənpərvərlik məsələsi dəyişməz olaraq qalır. Hər zaman vətənpərvərliklə bağlı müraciətlər belə demək mümkündürsə ön sıralardadır və bu təbii ki, sevindirir. Digər istiqamətlərdən gənclərin özlərinin həm yaşdan, həm yaşda təlim keçmə istiqamətləri üzrə də kriteriyalar müəyyənləşdirilmişdir ki, bu istiqamətdə bu dəfə müraciətçilər siyasətində kifayət qədər çox müraciət olunan istiqamət olmuşdur. Meyarlar siz özünüz müəyyən edirsiniz? Yəni, tutaq ki, prinsiplər bu mövzularda olmalıdır, yoxsa azaddır? Təbii ki, fondun qərar verici orqanının müşahidə şurası vardır. Dövlət qurumları eyni zamanda ictimai təşkilatlar tərəfindən formalaşdırılmış və onlar tərəfindən müəyyən edilmiş qayda və prinsiplərə uyğun olaraq müəyyənləşdirilir və təbii ki, ən əsas meyar da burada ədalətli prinsipidir ki və təmsilçilik prinsipidir ki, istənilən gənci bu imkan tanınmalıdır, istənilən gənc fondun əməkdaşları tərəfindən dəqiqləşdirici suallar verilir. Təbii ki, biz gənclərin maksimum bu belə demək mümkün çətinlikdən kənar tutaraq onları fonda dəvət etmədən onlayn qayda və yaxud da ki, ölkə xaricindən kənarda belə bizim layihələrimizi icra edə biləcəkdir bu qrant müsabiqəsinin nəticəsinə görə. Xaricdə yaşayan azərbaycanlılar belə bu layihələri müraciət edib öz layihələrini həyata keçirir. Yəni azərbaycanlılar yoxsa vətəndaşlarımız nəzərdə tutulur? Yəni bizim vətəndaşlar yoxsa sadəcə xarici vətəndaşlar ola bilər? Xeyr, soydaşlar deyil. Təbii ki, bizim vətəndaşlarımızdan söhbət gedir. Çünki Gənclər Fondu sırf azərbaycanlı gənclərin fondudur və vətəndaşlarımızın dünya səviyyəsində olmasından asılı olmayaraq öz layihələrini fonda təqdim edib onu icra edə bilər və Azərbaycan həqiqətlərini dünya çatdırmasına iştirak edə bilərlər. Keçək bu nəticələrlə bağlı məlumatlara və artıq nəticələri açıqlanıb. Bəli, bəli. Nəticələr nələrdən ibarətdir? Kimlər qalib olub? Nəticələr əsas siyahı biz saytımız vasitəsilə elan etmişik və mətbuata da bölüşmüşük, informasiyanı bölüşdük. Təbii ki, biz bunu məlumatı mətbuata bölüşməmişdən öncə fondun rəsmi Facebook səhifəsində də qoyulur və onu ora yerləşdirmək kifayət edir ki, gənclər artıq öz aralarında bunu çox təbirsizliklə gözləyirlər deyə belə bu formada paylaşırlar, bölüşürlər. Nə vaxt nəticələr açıqlanıb artıq? Təqribən bir həftə bundan öncə nəticə açıqlanmışdır və artıq biz bu gündən etibarən, elə sizin efir vasitəsilə də fürsətdən istifadə edib, gənclərimizi onlayn qaydada özlərinə uyğun vaxt seçib və fonda gəlib müqavilələri imzalanmağa dəvət edirik və onlar nə qədər tez müqavilələrini imzalamaq edərlərsə, təbii ki, layihələrin icrasına bir qədər Sonrakı mərhələ nədən ibarətdir? Deməli, müqavilə imzalanmalıdır, təbii ki, sonra layihənin icrası prosesinə başlanmalıdır. Adətən hazırlıq mərhələsi olur, layihənin işçi qrupu formalaşdırılır gənclərin özləri tərəfindən və bir məsələn qeyd edim ki, biz bunu hər zaman qeyd edirik. Bu gənclərin ilk dəfə aldığı dövlət vəsaitidir ki, yəni gənclər özləri, hətta bəziləri bir çoxlar tələbədir belə, tələbəlik dövründə onlara etibar olmuş bu vəsaitin idarə edilməsi də onların məsuliyyəti üzərindədir. Gənclərə bu yaşlarından onların mali idarəçiliyi, menecerlik bacarıqları, komanda yığma, komandanı idarə etmə kimi bacarıqlardır. Bu vəsaitin alıb onlara bir növ kömək olur bu vəsaitin idarə edilməsi. Və hesab edirik ki, bir çox gənclərimiz, aslında ki, biz şəxsən tanıyırıq,
bir zamanlar Gənclər Fondunda layihə müraciət edib qalib olmuş gənclər artıq özləri bugün peşəkar idarəçilər, peşəkar şəxslər kimi müəyyən qurumlarda, müəyyən yerlərdə, özəl bir dövlət fərq etməz çalışmaqdadırlar və biz də bu bizi təbii ki sevindirir. Bax, dediyiniz mükafat ki var, tutaq ki, layihənin icrası üçün. Ona grant verilir. Məhz həmin onu layihəni həyata keçirən şəxsi onu istənilən formada həyata keçə bilər, yoxsa mütləq o təyinatına uyğun icra edilir. Mütləq şəkildə bəli, nəzarət altındadır və təbii ki vəsait dövlət vəsaitidir. Gənclərin özlərini təqdim etdiyi layihənin məzmununa olaraq və təyinat üzrə vəsaitlərin xərclənməsi nəzərdə tutulur. Ehtiyac doğrultusunda fondun əməkdaşlığı tərəfindən xüsusi monitorinqlər həyata keçirilir ki və davamlı olaraq hər bir layihə üzrə fondun müvafiq şöbəsinin əməkdaşları tərəfindən belə deyim, mümkündürsə təmasda olan şəxslər müəyyənləşdirilir ki, davamlı layihənin gedişi dövründə belə onlardan foto video materiallarının alınması, ehtiyac duyulacağı təqdirdə istiqamətləndirmə və digər fəaliyyətlər həyata keçirmək. Gözəl, Orxan, gözəl uğurlar. Sənə gəlir ki, Gənclər Fondunun bu layihələri bir artıq ənənə formasına salması və gənclərin də müxtəlif güşələrdən, Azərbaycanın xaricdən gənclərimizin bu layihələrə bu maraq göstərməsi çox təqdirə layiqdir uğurlar. Yeni-yeni nəticələr barəsində sizinlə görüşmək ümidiyle hələlik. Təşəkkür edirik sizə. Biz isə proqramımızı süjetlə davam etdiririk. Süjetimiz isə Heydər Əliyev